Payız fəslində təbiətin bu qeyri-hadisəsi Salyan rayonunun Seyid Sadıqlı kəndində baş verib. Belə ki, həmin kəndin sakini Səyafəddin Qafarovun həyatyanı sayəsində tut ağacını yenidən yarpaqlayaraq ikinci dəfə bar gətirib. Tut ağacının ikinci dəfə bar verməsi Qafarovlar ailəsini təəccübləndirib. Artıq sentyabrın ortalarından bu günə kimi ailə üzvləri tutun barından yeyirlər. Əvvəllər bağlarında bəzi meyvələrin vaxtsız bar gətirdiyini deyən ev sahibi tut ağacının ilk dəfədir ki, ikinci dəfə bar verdiyini deyir. Sentyabrın əvvəlləri idi bu tut yandı. Dedilər şua vurub. Təmiz yarpağın tökdü hamısını, qaldı quru ağac. Mən hər gün suarırdım bunu. Bu oldu, yavaş-yavaş başladı bu təzədən pöhrələnməyə. Yarpaqlaşdı, özünüz görürsünüz ki, hamısı təzə yarpaq, elə bilir yazdı. Payız demək olmazdı, deyərdim elə yazdı. Ümumilikdə isə tut ağacının payızda bar verməsi, ona yaxşı qulluq göstərilməsi ilə izah olunur. Akşi Nemətli, Rəhman Məlikov, Dünya TV.